Salam, Real izləyirsiniz. Bildiyimiz kimi dünəndən etibarən artıq ölkədə ümum respublika peyvəndləməsinə başlanılıb və peyvəndləmə işləri dünən səhər saat 9-dan etibarən ölkə üzrə bütün tibb mərkəzlərində, tibb ocaqlarında həyata keçirilir. Qeyd edək ki, peyvəndləmə könüllü prinsipi əsasında həyata keçirilir və ilkin olaraq peyvəndləməyə tibb işçiləri, sosial işçilər, o cümlədən risk qrupuna daxil olan şəxslər, yəni yaşı 65-dən yuxarı olan şəxslər peyvənd edilir. Biz də bununla bağlı ötən gün sizə bir neçə tibb mərkəzində canlı yayımlarımızı təqdim etdik və hazırda biz paytaxt ərazisində fəaliyyət göstərən 4 nömrəli şəhər poliklinikasındayıq və burada da dünəndən etibarən peyvəndləmə həyata keçirilir və bu gün də həmin peyvəndləmə işləri davam etdirilir. Bununla bağlı bizə ətraflı məlumatı poliklinikanın şöbə müdürü Solmaz Tağıyeva verəcək. Solmaz xanım, xoş gördük. Salam. Dünəndən biz peyvəndləmə işlərinə başlamışıq. Bu məqsədlə poliklinikada bildiyiniz kimi 3 kabinet ayrılıbdır və 2 kabinetdə, hər kabinetdə 2 vaksinator əyləşir. 3-cü kabinetdə isə qeydiyyat şöbəsi ilə mütəxəssis həkim məsləhət əyləşibdir. Deməli, biz dünəndən bizdə həkimlər peyvənd olunublar. İlk növbədə poliklinikanın baş həkimi Sevda xanım əyləşmişdir və ondan sonra işçilərimiz bir-bir peyvəndləmə işlərinə başlayıblar. Bu günlərdə səhər saatlarından demək olar ki, 8 nəfər peyvənd işinə keçibdir, peyvəndləmə məsələsindən keçiblər. Belə deyək, peyvəndləmə ilə bağlı müraciətlər vətəndaşlar tərəfindən çoxdurmu? Yəni, nə qədərdir? Bəli, bu dəqiqə hər gün bizə zənglər gəlir ki, biz gəlsinlər peyvəndləmə işlərinə keçsinlər, biz onları başa salırıq ki, ilk növbədə tibb işçilərini izləyəcəyik. Deməli, ayın 1-i fevraldan isə bütün əhaliyi biz peyvəndləməyə dəvət edirik. Gəlsinlər ilk növbədə ağıl yaşlar 65-dən yuxarıya və bütün əhalini 50-dən yuxarıya bütün əhali gələ bilər. Burada istisna ancaq 18 yaşına çatmamış uşaqlardır, bir də hamilə qadınlardır. Yəni, bütün əhali peyvəndləmədən keçə bilərlər. Çox sağ olun, ətrafın məlumatı görə Solmaz xanım. Qeyd edək ki, Azərbaycana 2 milyon insan üçün 4 milyon peyvənd, Sinovac peyvəndi, Çin istehsalının Sinovac peyvəndi alınıbdır və ötən gündən başlayan peyvəndləmə işləri artıq ilk olaraq Bakı Sağlamlıq Mərkəzində həyata keçirildi və İlk olaraq peyvəndləmə işlərinə Səhiyyə Naziri Oqtay Şirəliyev, Təbin İdarə Heyəti sədri Ramin Bayramlı və İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev cəlb edilmişdilər. Bizdən hələlik bu qədər. Real izləyin.